Mən bunu sizə keçmişdə demişəm. Quranda ilk dəfə Allah insan haqqında harda danışır? Ələq surəsində. Yanınızda qalıbsa bu barədə danışmışıq. Yəni Allah insan haqqında ilk dəfə bu sözü deyir kitabında. İnsanı tanıtdırır. Belə deyir, deyir: "İnnel insan leyətğa en ra'ahu istəğna." Həqiqətən insan tüğyan edir. Nə zaman? Özünü ehtiyacsız gördüyü zaman. Elə ki gördüyü ehtiyacsızdır. Problemlər həll olunub, başlayır tüğyan eləməyə. İçində bir boşluq yaranır problemsizlikdən. Sanki başı açılır, ayılır və qopur nə qopur, qırılır nə qırılır. Başlayır tüğyan eləməyə, sonra gəlir düşür mənəvi böhrana. Ona görə də problem bəzi insanlar üçün rəhmətdir. Bəzi insanlar üçün Allahın xüsusi lütfüdür. Amma bəzi insanlar üçün ehtiyacsızlıq özü bir təkamül yoludur. Həmən şeydə Həzrəti Əli əleyhissalam Allahdan istəyir. Həbli kemaləl inqita'i iləyk. Duanın gözəlliyinə baxın. Deyir ki, hər şeydən ehtiyacsız olub sənə bitişməyi mənə qismət elə. Adam var, ehtiyacsız olur hər şeydən, ehtiyacını Allaha sarı yönəltsin. Adam var, hər şeydən ehtiyacsız olanda tüğyan eləməyə başlayır. Ona görə də Allah bəzən problemlərlə başını qarışdırır ki, yaşasın bu normal. Sarsıntıya düşməsin, problemə düşməsin. Əl-Əleyhissalam belə dedi, mən elə ki özümü başqalarından ehtiyacsız gördüm, gərək hamıdan bilim ki, mənim heç kəsə ehtiyacım yoxdur ki, sənə bitişə bilim. La ilahə illallahın mənası budur, tövhidin mənası budur. Ehtiyaclar, sıxıntılar çox vaxt insanları cızığında saxlayır. Cızığını aşmağa qoymur. İnsanların çoxu çalışır ki, problemlərdən azad olsun da bilmir ki, problemlərdən azad olmaqla özünə qəbir qazır. Hansı tüğyanları edəcək, hansı mənəvi böhranlara düşəcək. Bunun bir psixoloji tərəfi də var, ona toxunmaq çox istəmirəm. Deyirlər, insan nə qədər bir işlə məşğuldursa, məsələn belə deyirlər, deyirlər ki, bir şagird, abituriyentdir, məktəbi bitirib, universitetə hazırlaşır. Deyir ki, o nə qədər onunla zehni məşğuldursa, yaşayır. Deyirlər, elə ki, universitetə qəbul oldu, arzusuna çatdı, sonra sarsıntı başlayır onda. Psixoloji sarsıntı başlayır. Bəzən məqsədlərə çatmağımız bizi sarsıntıya düçar eləyir. Bəzən biz o hədəflər üçün ki, çarpışırıq, onunla yaşayırıq. Elə ki, hədəfimizə çatdıq, çox zaman, məsələn, ailələrdə də belədir. Boşanma adətən birinci, ikinci ilində olur. Statistika bunu göstərir, evliliyin. Çünki nə qədər çalışır, borc, xərc, evlənin, filan filan, sonra evlənir, o problem ki, aradan gedir, ehtiyacsızlıq, onu böhrana gətirib çıxarır. Onun da psixoloji səbəbləri var. Psixoloji səbəbləri var, çünki insanda təzadlı ehtiyaclar var, istəklər var. Təzadlı olur və içində başlayır, içindəki ehtiyaclar birini ki təmin elədin, azad oldun, iç başlayır üzə çıxmağa, onların arasında qalır insan avara sərgərdan və bəzən tüğyan eləyir və bəzən də sarsıntıya düşür. Yəni o mövzunu sadəcə misal olaraq dedim, o özü geniş mövzudur ki, ona toxunmaq istəmirəm. Adam var, başı açılmasa yaxşıdır. Ona görə dedilə problemlər bəzi insanlara Allahın lütfüdür. Başı açılsa xarab olur. Bu başı qarışsın elə bunun ki, bir təhər yaşasın, yaşaya bilsin. Başı açılsa ya canavara çevrilir, ehtiyacsız olan kimi. Başı qarışıq idi, azad oldu, baxım görüm kimi, kimə təcavüz edim, kimin, deyirlər onun başı qarışsa yaxşıdır da, xatadan, bəladan uzaq olar. Başlayır cızığını keçməyə, yaxud da ki depressiyaya düşür, ehtiyacsızlıqdan, nəsə axtarır, tapa bilmir. Əlac nədir? Əlacı uzun danışmaq istəmirəm, istəyirəm ümumiyyətlə bu gün xülasə danışım, bir dəfn mərasimi var, orada çatmalıyıq, həm də hava da soyuqdur, istəyirəm bir balaca xülasə danışım. Əlac nədir? Əgər insan istəyirsə bu aşağı səviyyəli həyatdan ayrılsın, qopsun, mütləq gərək başqa bir aləmə bitişsin ki, ruhi müvazinətini qoruyub saxlaya bilsin.
məad, axirət bax bunun üçündür. Bir insan dünya problemlərindən azad olubsa, onu nəsə məşğul eləməlidir, ruhi müvazinətini saxlasın. Onun başı qarışır axirətin əzabına, başı qarışır axirətin nemətinə. Başlayır ona o rəhmətə qovuşmaq yolları haqqında düşünməyə və bununla ruhi müvazinətini saxlayır. Bu olmasa problemsizlik insanı məhv eləyə bilər. Bu olmasa problemsizlik insanın tüğyanına səbəb olur. Çünki qanı olmur, nəsə axtarır, başa düşürsünüz? Problemi yoxdur həyatda, hər şey yaxşıdır. Dünya ən gözəl üzünü açıb qoyub bunun ixtiyarında. Bu da ondan bolluca yararlanır, görür ki, bu azdır, azdır ki, olur. Ya lap gedir dərinə, gedir tüğyan eləyir, yaxud da məyus olur, depressiya düşür, intihar eləyir. Belə. Burada axirət inancı Allah gətirir ki, sənin ehtiyacını qarşılayacaq aləm var. Sənin istəklərini qarşılayacaq aləm var. Başla onunla məşğul olmağa. Başla o aləmlə məşğul olmağa. Və o aləmlə məşğul olmağa başlayanda insanın problemləri azalır. İnsan başlasa, məsələn, cəhənnəmdən qurtulmaq yolları haqqında düşünməyə, fikrini buna məşğul eləsə, dünya problemləri azalır ya da həllini tapır. Ya gözündən düşür, problem kimi görmür. Məqsəd nədir? Problem bizi sıxmasın. Ya problem kimi görmür, ya da Allah o düyünləri açır, çünki bu lazım olana yönəldi. Bilirsiniz? Bəzən Allah problemə başını qatmışdı ki, bu tüğyan eləməsin. Bu ki, hədəfi tapdı, Allah problemi yolundan götürür. Aydın da mexanizm sizə. Bu şəkildə axirət inancı insanın köməyinə gəlir. Allah dünya problemlərinin müqabilində axirət problemlərinin həllini təklif eləyir bizlərə. Allah dünya ləzzətlərinin müqabilində axirət ləzzətləri ilə məşğul olmağı təklif eləyir. Həmişə ənənəvi sual. Dünyanın başını buraxaq, yönələk axirətə. O qədər ənənəvi, çox işlənən sualdır ki, mən hər dəfə axirətdən danışanda məcburam bunu deyim. Siz nə təklif edirsiniz? Elə belə oldu ki, pis günə qaldıq. Elə belə oldu ki, müsəlmanlar filan oldu. Xristiyanlar belə oldu. Vaxt olsa mən bir gün buna ətraflı görürəm, ehtiyac var, yenə də cavab verərəm. Amma icmal şəkildə ümumi cavab versək, axirətə düzgün yönəliş. Keçən dəfə də dedi, axirət problemlərinin həlli prosesi dünyanı abad eləyir avtomatik olaraq, düzgün olarsa əgər. İnsanın axirətə gedən yolu, axirət xoşbəxtliyinə gedən yolu dünyada tutduğu düzgün mövqeydən keçir və o mövqeyə doğru dəqiq addımlar atmaqdan keçir. Məsələn, lap sadə deyə, biri idarə müdürüdürsə əgər, ya biri bir idarənin işçisidir, ya biri bir tələbədirsə, həyatının bu mərhələsində elə bil ki, axirəti qoyuruq kənara, adı dünya adamıdır. Onun hansı işlər görməlidir, səhər işə getməlidir, filan işlə məşğul olmalıdır, dərsin filan cür oxumalıdır və s. Axirəti hədəfləyən insan həmin işləri daha dəqiqliklə axirət niyyəti ilə görür və ruhdan düşmür. İşi daha keyfiyyətli olur, daha effektiv olur. Ona görə ki, bilir ki, axirətə çatmağın yolu dünyada boynuma düşən vəzifəni düz icra etməkdən keçir. Və bunu İslam təklif eləyir, bu yaşam modelini, bu həyat tərzini. Allah bizə təklif eləyir ki, fikrivi apar axıra, sona. Oranın xoşluğu və problemləri ilə məşğul ol. Fikrin onunla məşğul olsun. Çünki sən buranın xoşluğu ilə məşğul olsun,
bu dünyanın maksimum ləzzəti də sənin üçün azlıq eləyəcək, boşluğa düşəcəksən və intihar eləyəcəksən. İntiharın əsas şey budur, mexanizmi budur, intiharı doğuran səbəb budur. Ən ideal həyat təklif edeyim sizə, məsələn, nə özünüzdə, zehninizdə nə düşünürsünüz? Ən ideal həyatı dünya sənə versə, məsələ bundadır ki, sən o qədər böyüsən ki, doymursan bundan və deyirsən, hə, nə olsun, bu təhlükəli sualdır, görməmiş adam axtarır, can atır, filan şeyim olsun. Vay o gündən görmüş adam axırda desin ki, hə, nə olsun, onun dalca faciələr gəlir. Dünya bütün gözəlliyini qoysa insanın ixtiyarında, insan görür ki, bu onun ruhunu doldurmur, bu faciəli, qorxulu bir sualdır ki, hə, nə olsun? O nə olsunun dalıcı ya intihar gəlir, ya depressiya gəlir, insan vurnuxur, tapa bilmir, yol tapa bilmir. Ahirət düşüncəsi, bax budur, insanın ölçülərinə uyğundur. Həm neyməti, həm müşkülləri böyüdür ahirətin. Həm problemləri o qədər böyüdü ki, onunla məşğul olanda bu dünyanın problemləri səni əzmir və o problemlərlə məşğul olanda məyus da olmursan. Çünki onun ancaq o problemlər haqda düşünüb narahat olmaq belə səni aram eləyir, bilirsiniz? Cəhənnəm haqda düşünməkdən keçən dəfə danışdığımda mən də təkrarçılığa yol verməyim. Cəhənnəm haqqında düşündükcə, narahat olduqca cəhənnəmdən azad olursan və onun səfasını hiss edirsən. Görün, nə gözəl bir yaşam mexanizmidir. Amma yox, problemsiz olub, ahirəti də görməyəcəmsə, belə adam üçün problemdə yaşamaq daha yaxşıdır. Problemsiz olub, neymətlər mənə üz gətirəcək və mən məyus olacam, deyəcəm, hə, nə olsun, onun bədbəxtçiliyi problemin bədbəxtçiliyindən daha pistir. Başa düşürsünüz. Problemin bədbəxtçiliyi azdır, başlığı qatır heç olmasa. Amma vay o gündən problemin yoxdur, çətinliyin yoxdur və dünyadan bolluca istifadə edirsən, amma görürsən azdır. Dünya var gücünü sıxır, sənə bütün neymətlərini açır, sən ki qanı olmadın. Dedin ki, hə, nə olsun, axı, nə olsun, nəsə başqa şey istəyirəm və tapmadın, ondansa problemdə yaşasın, ondan yaxşı idi. Ona görə Allah bəzi insanlara problemi verməklə, onunla rəhmətlə davranır. Çünki problemsizliyin müqabilində onu sakitləşdirəcək, ona düzgün istiqamət verəcək düşüncəsi olmasa, bu ağır bəlalara gətirib çıxarır. Allah belə bir söz deyir, səni qane edəcək ləzzət əbədi aləmdədir. Və oradakı problemlərə diqqət eləsən, səni narahat edəcək əsas problemlər də oradadır. Buradakılar haşiyədir. Problem deyirəm sənə ki, yuxunu əldən alır, o cəhənnəmdir, problem odur. Amma dünya problemindən fərqli olaraq onun haqqında düşünərkən insan məyusluğa düçar olmur, dərhal rəhmətə yönəlir və odu o vasitə ilə söndürür. Əzab ayələri Allahın ən böyük mərhəmətidir bizə. Allah əzabdan danışır ki, biz sıxıntıya düşməyək, dünyanın problemləri bizim üçün yüngül olsun. Bizim nədir ki, burada məsələn 5 gün, məsələn pulun biraz azdır filan. Onu qabardır ki, bu problemlər gözümüzdə kiçilsin. Allah cəhənnəmdən elə danışır ki, bir rəhmana belə görünür də, yəni ki, elə bil ki, rəhmsizcəsinə danışır sanki. Amma ən böyük rəhm bundadır. Onu qabartmaqla deyir, diqqət. Diqqəti ora yönəltmək üçün eləyir. Diqqət ora yönələndə yaşamaq asanlaşır, bilirsiniz? Odur ki, Allah oranın problemləri ilə belə bizi stresdən qurtarır. Onların problemlərini qabartmaqla. Çünki diqqəti hər hansı şəkildə ora yönəltdinsə, başlayırsan o əzabdan qurtulma yollarını fikirləşməyə, Allahın rəhmətinə sığınırsan, başın orayla məşğul olursa, görürsən ki, dünyanın həyatı dəyişdi. Bilmirəm bu sözləri sizə çatdıra bilirəm, yoxsa yox. Mən bilmirəm nə dərəcədə alınır mənim bu dediyim sözlərin anlaşılması, başa düşülməsi.